Baxın, deyir ki, biz deyir, bizdə deyir 95 və 98 markalı benzini istehsal eləmək üçün avadanlıqlar yoxdur. Rusiyadan, SSR-dən qalan avadanlıq. 30 ildir sən nə iş görmüsən? Rövnək müəllim Abdullah, 30 ildir sən nə ilə məşğulsan? 30 ildir sən bir 95 markalı benzini istehsal eləyəcək bir balaca zavod qura bilməmisənsə, nədən da gedin indi girin Sokara, hamısı güya ingilis dilli, hamısı xarici dildə, hamısı birisi ay menecment belə gəldi, iqtisadiyyatı idarə etməsi belə. Bir zavod aç, ey qardaş, bir zavod aç. 30 mərtəbəli bir, üzr istəyirəm, o tərəvəzə oxşayan bina tikmək deyil. Düzdür? Heç xoş, həmişə dediğim xoşbəxt, xoş, nədir bu? Xoşbəxt Yusifzadəni də Yusifzadəni apara bilmədilər oraya ki, qardaş, mənim təzyiqim qalxır, göyün 7-ci qatında mənim nə işim var? Yəni Köylü bu, yerində oturur. eynən, bina tikməklə deyil, ey müasirlik. Norveçin Neft Fondu, Norveçin Neft Nazirliyinin oturduğu binaya baxın, bunların oturduğu bina. De 95-də camaat aya çıxır, ey. Camaat aya qalır, Marsa gedir. Recep Tayyip Erdoğan elan elədi ki, biz 2025-də sənə aya çıxacağıq. Sən elə A95 istehsal eləmirsən, böyük-böyük utanmaz utanmaz nə inkişafdan danışırsan. Hansı inkişafdan danışırsan? Harada yaraşır inkişaf səni? Yəni bu bilirsiniz milləti xalqa ələ salmaqdır. Sənin zavod qurmamısansa, özünə bahalı maşınlar almısansa, oğluna 2 milyonluq saat almısansa, 2 milyonu sən verərdin bir mütəxəssisə, oğlunun bir qolundakı saatin pulunu verərdin mütəxəssisə, gələr də burada sənə A95 zavodu layihələndirər də, pulunu verib alırsan da, sənə demir ki, Rövnək müəllim ged otur, ixtira elə 95 benzini, məsəl üçün istehsal eləyəcək zavodu. İxtira sən, sizin zaten o qabiliyyətdə deyilsiniz. Düzdür ya yox Afət xan. Ya burada nədir zəng edəcəksən Çinə ki, filan texnikanı göndər, zavodu da quraşdıracaqsan, neftini də çıxıb benzini istehsal eləyəcəksən. 30 ildə bunu istehsal eləməyən bir Sokar bizim sizin nəyinizə lazımdır? Nədir baxım, keçən mən dedim, 12 vitse prezidenti var adamın. 12. 12 nəfər heç prezidentdən naziri olmur və hərəsi 7800 maaş alır. Görün il ərzində bunların maaşı 1 milyondan çoxdur. Nə işə yarayırsınız, qardaş, siz nə edirsiniz? Hərəsi də bir mərtəbəni məşğul edir. Birisi vitse prezidentlərin olduğu mərtəbə, ancaq vitse prezident. Bir, məsələn, bir vitse prezident o binanın bir mərtəbəsi, o biri ikinci mərtəbəsi. A qardaş, onu verin cəmaata da. Gedin A95, A98 çıxardan istehsal edən zavodlar quraşdırın da. Bu da nədir ki, pulu verib gətirəcəksən. Necə ola bilər, o bahalı telefon görən kimi internetdən alıb gətirdə bilirsən özünə, oğluna bahalı saatlar, bir zavod quraşdıra bilmirsən. Yəni sizin xan, baxın başqa bir şey də deyim. Burdan elə yeri gəlmişkən, elə burdan İnam Kərimova səslənirəm. Kənd təsərrüfatı nazirinə və yaxud da ki gömrüyə, qardaş, insanların məhsulu əlində batır. İnsanlar, baxın, mən efirlərə baxıram, lapet-lapet almaları tökürlər, məhv edirlər. Lapet-lapet, tonlarla almanı. Qardaş, niyə? Əzim, niyə? Qışda siz bizə gətirib İran almalarını satasız deyə. Düzdür, sən qoy çıxartsın, satsın da, valyuta gətirsin də. Deyir ki, biz bunu gündəmə gətir, ictimailəşdiririk ki, qardaş, tırlar düzülüb orada. Afət xan, bu meyvə tərəvəz elədi ki, günləndi və hər gün orada qalanda fermer pul itirir. Çünki furaya pul verir, o soyuducuya pul verir və üstəlik bu meyvənin tərəvəzin qalma müddəti var. Bunlar maşınlar günlərlə qalır orada, deyir ki, Rusiya tərəfi 200 maşından artıq buraxanmır. Necə buraxa bilmir? Sən buraxmırsan, sən rüşvət alırsan. Sən rüşvət alırsan, tələb eləyirsən və ona görə də bizim nə tər olur? Aliqaxların bütün furaları gəlir, deyir ki, növbəsiz keçir. Kim ki o pomidor satır, aliqaxların o tonlarla furaları, pomidor dolu fura. Onlar növbə filan gözləmir. Gəlirlər, nömrələr əvvəlcədən Səfər müəllimin o gömrükxanasının işçilərinə verilir. Onlar gəlirlər, növbəsiz şapbaşarab keçirlər. Amma bir yazıq yetim fəhlə evinə işin satıb pomidor əkir, kartof əkir, nə bilim, xiyar əkir, onu sata bilməz, apara bilməz. Ümumiyyətlə, bu dövlətdən çıxan məhsulu, satışa aparılan məhsula niyə sən gömrük rüsumu tədbiq edirsən? Nəyə? Bax, bu, siz də indi biz adi vətəndaşlar da tutam iqtisadiyyatı filan qoyduq qırağa. Məntiq hardadır, Afət xanım? Yəni, bu gedir dollar gətirməyə də. Valyuta gəl. Gedəcək, baxın, o əkinçiliklə məşğul olan ailələr, firmalar neyir? Bir il ərzində cəmi bir dəfə məhsul satırlar və o növbəti məhsul yığımına qədər o satdıqları məhsulla ailələrini saxlayırlar, müəssisələrini saxlayırlar, izah edə bilim, yəni sezondur. Və sən indi bunları burada məhv edirsən. Nədir? Sənə 2500-3000 dollar rüşvət vermirlər hər maşına görə, hər furaya görə.
Belə şey olmaz axı. Qardaş, işinizi görün. Bəsdir bu millətin, xalqın taleyinlə oyun oynadınız. Yox, ümumiyyətlə fərq yoxdur. Sosial sferada vəziyyət necədir? İndi artıq koronavirusun yaratdığı bir ziyanlar da var, iqtisadi zərərlərimiz də var, ondan irəli gələn məsələlər də var. Ziyanlar da çəkilir, iş yerləri qapalıdır. İndi yavaş-yavaş bu yumşaldılmaya gedir. Və başqa bir sahə də var. Hər zaman müraciət olunan, hər zaman şikayət olunan sahədir. Sosial Müdafiə Nazirliyi və insanlar əlilliyi ilə bağlı dəfələrlə laf deyib müraciət ediblər qaynar xəttinə ki, bəli, nə qədər şikayət edir, nə qədər şikayət. Təhsiz yerə əlil olan adamı deyirlər, yox sən sağlamsan, ged orada o tərəfdə. Yəni ki, biz bu cür axı, bu cür yanaşma. Bu gün mən Afət xan. İnsanları bilərəkdən sanki narazı salır. Üsyana hazırlar. Niyə adınla deyə? İnsanları üsyana hazırlayırlar. Biz dəfələrlə deyirik bunu. İnsanları, baxın, üsyana hazırlar. O gün gördünüz Sosial Müdafiə Nazirliyinə Qarabağ qaziləri formalarını geyindilər, getdilər Sosial Müdafiə Nazirliyinin qabağına. Sahil müəllim Babayev həzrətləri. Nədir sən zat halilər, gərək ağva gəlsin, nə problemlər əll eləyəsən? Mən bugün baxıram, kanallardan birinə müsahibə verir. Deməli, sosial müdafiə əlillik dərəcələrinin verilməsi, əlillik dərəcələrinə görə ekspertiza agentliyinə nəyinin rəhbəri xanım danışır. Deyir ki, biz bugünə qədər 7000-dən artıq saxta əlilliyi ifşa eləmişik və biz xahiş edirik və təklif edirik ki, əlillər gəlsinlər, könüllü şəkildə saxta əlil olduqlarını etiraf eləsinlər bizim də işimizi. Bu adamlar nə yiyirlər evində, nə içirlər, harda yaşayırlar, qonu-qonşuları kimdən ibarətdir? Bunlar bir başlarını pəncərədən çıxar. Bir sağa sola baxmırlar mı? Qardaş, nə saxta? Haradadır saxta? Yeri gəlmişkən, indi bir dənə informasiya açıqladılar ki, daha 9 nəfərin 50 təyinatı ləğv edildi. Müəyyənlər zamanı 9 nəfərin diaqnoz və sağlamlıq durumunun 50 təyinatına əsas vermədiyi müəyyənləşdi. Nə ilə? Baxın, hansı əsasla, hansı meyyələr? İnsanlar bax, deyir ki, və deyir, bilirsiniz, heç nə, rüşvət 3000, qiyməti var 3000 manat, çıxsınlar desin, elə deyil. Baxın, bizə tamaşaçılar baxır da, yazsınlar. Elə deyilsə, yazsınlar ki, Tural bəy, şər atmayın. 3000 manatı ver, necə istəyirsən, əlilsən. 3000 manatı vermirsənsə, əlil deyilsən. Adam deyir, qardaş, köram, deyir, sən deyir, bizim üçün kör deyilsən, o deyir, ölüdür, o məsələyə oxşayır. Yəni, bu məsələdə kifayət qədər boşluq var, narazılıq var. Hə, deyir, bu da deyir, köram, qardaş, gözüm yox, çəkib videosun ki, bax, dünən bizə elə, o gün biz lider televiziyasının binasındaydı, liderin əməkdaşının biri mindi, yaşlı da kişidir. Yəni, qolunun belə deyək, qüsuru açıq-aşkar qısa qoldaydı. Yəni nəsə belə bir gözlə görüləcək qədər. Deyir ki, qardaş, mən bu qüsurundan əlillik vermirlər mənə. Deyirəm, hansı bəlkə birinci, ikinci, deyir, yox, ümumiyyətlə əldir, əldir deyilsən. Yəni, adamın qüsuru, hətta paltar belə gizlətmir qolundakı o qüsur, defekt. Yəni, bu, bax, buna əlilliyə imtina edən orqan necə mənə ədalətdən danışa bilər ki, yox, biz ədalətlə nə edirik? Yəni, heç vecinə də deyil, bax, Salim müəllim özünü ilə aparır ki, elə bir şahinşah oğludur, belə deyə, firondur, filəndir. Ay, Salim müəllim, bir başı o pəncərədən çıxart, bir aşağı bax da. Yəni, bununla bağlı ki, nə qədər sizə şikayətlər daxil olur? İnsanlar ağlayırlar, insanlar yalvarırlar. Uşaq pulu ilə bağlı bizə dəfələrlə müraciət olunur ki, uşaq pulunu niyə verilmir? Uşaq yəni, pulu, görün, heç bir təklif var, verilmir. Bir layihə var, bir nəsə cəhd var. Sadəcə, mən sizə arada kimsə, bir neçə deputat uşaq pulu məsələsini qaldırır. O deyilə belə söz deyil. Yox, bu Sosial Müdafiə Naziri digər məsələlərdə təkliflərlə çıxış edir. 50-nin ləğvi filan, 5-mişə, hamısından bağlı qanun layihəsindən çıxış edir. Niyə bir dəfə də cəhd eləyib uşaq pulu onun verilməsinin müxtəlif variantları üzrə bir təklif çıxış eləmir. Bir ictimai müzakirəyə bir qanun layihəsi çıxartmır ki, məsəl üçün deyək də, belə deyək, üç gözü olan uşağa uşaq pulu verir. Bu da bir təklifdir da. Amma ümumiyyətlə, yox, uşaq pulu verməyək. Niyə verməyək? İnsanlar rahat yaşayar birdən. Olmaz axı, gərək bizim nəslimiz, kökümüz kəsilsin, tükənək. Az yalavac dolanaq. Necə ola bilər ki, bizdən daha ağır durumda olan ölkələr uşaq pulu verə bilir, dövlət təminatlı dəstək verə bilir, biz verə bilmirik. Hələ, Sevinç xanım, bunu qoyun qırağa, tələbələr, şagirdlər üsyan eləyir. Tələbələr, elə bir universitet yoxdur ki, bilmirəm sizə yazılar ya, elə bir universitet yoxdur ki, dad ağlamasınlar. İmtihandan kəsilirlər, qayıbdan kəsilirlər, limitə salınırlar, əllərinə qılıncı alıblar o rektorlar, bazarkomlar. Tələbələr sağına, soluna, biz psixoloji, insan, nə qədər intiharlar artıb, nə qədər tələbələr, hamısı mənə, biz intihar həddindəyik. Və Emin Əmrullayev adlı nazir deyilə bil, yoxdur. Emin müəllim yoxdur, gözə görünməz nazir, Emin Əmrullayev.
Haradasan emin müəllim, bir çıx da bir tələbələrin qabağına, bir universitetlərə get. Gör nə öz başınalıqdır, gör nə bazar açıblar orada. Fərqi yoxdur. Bizdə mən bir dəfə bir indi bilmirəm sağdır, ya adını çəkməyəcəm. Bir müəllimimiz vardı, Afət xan, belə bir sözü vardı. Yəni rüşvət biraz meyilli müəllim idi. Belə deyirdi, ya qardaş, başı dolu, cibi boş gəlirsən. Ya cibi dolu, başı boş gəlirsən. Hər ikisi boş gəlmə mənim yanımda. Yəni ya oxu, imtihanımı ver, rüşvət vermə, ya da ki başın boşsa rüşvətimi ver. Bunlar bilirsiniz, oxuyub gələnə də rüşvət istəyirlər.